Salam hörmətli izləyicilər. Bugünkü videomuzda biz Facebook'dan öz kompüterimizə və ya planşetimizə və ya da ki telefonumuza asanlıqla heç bir kənar proqramlardan, kənar saytlardan istifadə etməyərək videoları telefonumuza yükləmək metodunu sizlərə göstərəcəyik. Bunun üçün sadəcə Facebook'un öz tətbiqatlarından yox, browserdən, Google Chrome browserindən və ya digər başqa browserlərdən daxil olmaq lazımdır. Daha sonra biz bizə lazım olan yükləmək istədiyimiz videonu seçirik. Məsələn, bu videonu biz yükləmək istəyirik. Bunun üçün videonun üzərinə tıklayırıq. Və browserin site hissəsində, link hissəsində, gördüyünüz kimi bu hissədə www sözünü pozub əvəzinə mbasic yazırıq və enter düyməsini basırıq. Gördüyünüz kimi Facebook saytı artıq mobil versiya nümunəsi kimi bizim qarşımıza çıxır. Və eyni video, eyni gördüyünüz videolar, yəni sayt necə var qalır, sadəcə görünüşü dəyişir, mobil versiyasına keçir. Və yenə də biz həmən videonun üstünə tıklayırıq və artıq videomuz yeni səhifədə açılır. Və daha sonra biz asanlıqla Ctrl S düyməsini basmaqla və yaxud da ki kompüterdən girmişiksə mışqamızın sol sağ düyməsini basmaqla videomuzu asanlıqla yaddaşa verə bilərik. Əgər siz mobil telefonla girmisinizsə, sadəcə videonun üzərinə basıb saxlayırsınız və yazı çıxacaq ki, videonu saxla, save video və yaxud da ki, rus dilində saxla, necə video yazısı çıxacaq sizin telefonunuzda seçdiyiniz dildən asılı olaraq. Və asanlıqla telefonunuza, kompüterinizə bu vasitə ilə videoları yükləyə bilərsiniz.